Məlumatınız olduğu kimi bir neçə gündür Bakıda bal yarmarkası keçirilir. Hər kəs təbii ki aldığı balın təmiz və keyfiyyətli olmasını istəyir. Buna nə dərəcədə müvəffəq olur? Əgər aranızda hələ də təmiz balı necə ayırd etmək olar sualını verənlər varsa, sonuncu sujetimizi izləməyinizi tövsiyə edirəm. Əməkdaşımız Xanlar Mehdiyev təmiz balı fərqləndirən qızıl qaydalardan danışıb. Bal xarramalıdır. İki cürə xarrama var. Pivari xarrama, bir də dənəvari xarrama. Elə bal olur, ya, elə bizə əridmiş yağ kimi xarır. Eləsi var dənəvaridir. Gilə-gilə olur. Bal yarmarkasına üst tutan arıçıların hamısı saxta balı ayırt etməyə yaxşı bilir. Bal alanda da onun keyfiyyətli olub olmadığını yoxlamağı məsləhət görürlər. Təəssüf ki, bəzi bal satanlar alıcıların bu barədə məlumatsız olmasından istifadə edərək saxta balı onlara sırmağa çalışır. Bu halla da üzləşməmək üçün bəzi qızıl qaydaları bilmək lazımdır. İri supermarketlərin birindən 3 fərqli firmanın 3 fərqli bal növünü aldıq. Və indi düzdür, mən qida eksperti olmasam da, amma el arasında balın saf olub olmadığını necə yoxlamaq olar öyrənmişik. Və onu da demək istəyirəm ki, bu çiçək balıdır və ilkin olaraq bir eksperiment keçirmək istəyirik. Qapağını indi açdıq. Deyirlər ki, xalis bal qırılmır. Biz də ona görə bu balı bu cür yoxluyuruq və görürsünüz ki, qırılmır və qırılanda da pürjin kimi geri çəkilir. İkinci balı yoxlamaq üçün ilıq suya bir qaşıq balı qatıb, tam həll olunana qədər onu qatışdırmalıyıq. Su rəngini dəyişərsə, deməli bal saf və təmizdir. Demək olar ki, qaşıqda heç bir bal qalmadı. Suyun da rəngi az da olsa dəyişdi. Bu isə pətək balıdır. Balı ağza qoyanda boğazı yandırdısa, xalis baldır. Yandırdı boğazımı. Mütəxəssislər isə balın mütləq laborator müayinədən keçməli olduğunu deyirlər. Çünki balın keyfiyyətini təmin edən göstəricilərdən biri diastaza ədədidir, yəni zuval mənşəli segment. El arasında tətbiq olunan metodlar öz əsasını tapmadığına görə mütləq şəkildə bu ballar laborator müayinədən keçməlidir. Orada diastaza ədədi, hidroksimetil furfurol, suyun kütlə payı, reduksiya edici şəkərlər, saxaroza yoxlanıla bilər. Məsələn, mikroskopik üsulla tozcuqlara baxıla bilər və bütün bu göstəricilər balın təbii normalarına əgər uyğundursa, balın təbii olub olmadığına xəbər verəcək. Bir sözlə, laborator müayinəyə müraciət etməyə imkan yoxdursa, ən azı arıçıların məsləhətlərinə, onların təklif etdiyi qızıl qaydalara əməl edin. Xoş olsun. Xanlar Mehdiyev, Zahir Hüseynov, İTV Xəbər. Nəzərə alsaq ki, havalar soyuqdur və virusun da geniş vüsət aldığı bir zamanda yaşayırıq. Bal yeyib sağlamlığımıza da diqqət etmək mütləqdir. Belə hörmətli tamaşaçılar.